Sentyabrın 10-da İran İslam Respublikası Silahlı Qüvvələri Baş Qərargahının Beynəlxalq Əlaqələr və Müdafiə Diplomatiyası İdarəsinin rəisi General-Mayor Məhəmməd Əhədi və onun nümayəndə heyəti Bakıda səfəri zamanı Hərbi Qənimətlər Parkında olublar. APA TV-nin sualına cavablandıran general bildirib ki, İranla bağlı Azərbaycanın sərhədinə hərbi texnikalarının toplanması xəbərinin əsası yoxdur. Təbii ki, bu səfər və generalın açıqlaması İravanın heç ürəyincə olmadı. Üstəlik İranın vitse prezidenti Məhəmməd Cəmşidinin Twitterində 3+3 formatından kənar ünsiyyət qurmaq, əcnəblərlə əməkdaşlıq etmək, onlarla hərbi təlimlər keçirmək və şübhəli səfərlər etmək vəziyyəti daha da çətinləşdirir. Fikri, rəsmi Tehranın yeni geosiyasi vəziyyəti qəbullandığına işarədir. Nəhayət ki, rəsmi Tehran bölgədə baş verənlərə soyuqqanlı yanaşma niyyətində olduğunu göstərir. Siyasi şəxsçi Elçin Mirzəbəyli bu fikirdədir. Onun sözlərinə görə, Ermənistanın Avropa İttifaqının monitorinq missiyasını dəvət etməsi və Amerika Birləşmiş Ştatlarının Ermənistanda hərbi təlimlərə başlaması, həmçinin İravanın son bəyanatları İranı ciddi şəkildə düşünməyə vadar edib. Əslində İran bu baş verənlərə çoxdan reaksiya verməli idi. Ola bilsin ki, müəyyən qədər bu prosesin ciddiliyinə inam olmayıb, yəni faktiki olaraq, amma daha digər məlumatlar da artıq Ermənistanın davranışları haqqında müəyyən nəticələr çıxartmağa imkan yaradıb və ən maraqlı detallardan biri İranın 3+3 formatı ilə bağlı daha açıq, daha qabarıq şəkildə danışmasıdır. Bəlli olduğu kimi bu təşəbbüs Azərbaycan prezidenti tərəfindən irəli sürülür və Türkiyə tərəfindən dəstəklənib və bu təşəbbüs əslində bölgəyə kənar müdaxilələrin qarşılığını almaqla yanaşı bölgə dövlətləri arasında olan bütün problemlərin qarşılıqlı diyalog yoluyla çözülməsi üçün ən ideal bir platforma hesab oluna bilər. Siyasi şəxsçi Tural İsmailov bildirib ki, Paşinyan hökuməti bugün Ermənistanda Qərbin casus şəbəkəsinin yerləşdirilməsi funksiyasını yerinə yetirir. O əlavə edib ki, İran prezidentinin Paşinyanla telefon danışığında əcnəblərlə təlimlər, şübhəli səfərlər haqqında dedikləri onu bir daha sübut edir ki, İran bölgə ilə bağlı yanaşmasında müəyyən korrektələr edib. Ermənistanda hökumətə gələn Sorosçular bugün Avropa İttifaqının mülki müşahidə missiyası adı altında Fransa Qərb casus şəbəkəsini Ermənistan ərazilərinə yerləşdirib ki, Ermənistan ərazilərindən Rusiya və İran əleyhinə kəşfiyyat işləri ilə məşğul olurlar. Eyni zamanda bugün Ermənistanın açıq-aşkarənin şəkildə ABŞ-la birgə hərbi təlimlər keçirməsi də İranı təhdid edən bir faktordur və məhz özünün uydurduğu məhdud, dar çərçivəli ideoloji əsasları ön plana salan İran bu səbəblər ucbatından Azərbaycanın təklif elədiyi 3+3 platforması və ən önəmlisi də Zəngəzur dəhlizi kimi layihələrə qarşı təbliğat aparıb Azərbaycan əleyhinə pozculuq işləri ilə məşğul olduğu dövrdə Ermənistana qucaq açıb Ermənistandakı Sorosçularla qardaşlıq nümayiş elətdirdi. Həmçinin Qafanda konsulluq açdı və hər zaman güya Ermənistanın ərazi bütövlüyü, nə bilim, regiondakı hansısa qırmızı və toxunulmaz sərhədlərdən bəhs edərək əslində Azərbaycana qarşı olan mövqeyini ifadə elədi. Tural İsmailov onu da əlavə edib ki, Azərbaycan tərəfindən İranla münasibətlərin yaxşılaşdırılması ilə bağlı mesajlar verilir və bu hadisələrin fonunda ölkələr arasında münasibətlərin yeni mərhələsi açılır. Siyasi şəxsçi vurğulayıb ki, hələlik münasibətlərin ən yaxşı mərhələsində belə İrana güvənilməməlidir. Fuad Sadıqov, APA TV.